Salam, hər vaxtınız xeyir olsun kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik çəkməyə Xırdalan şəhərində, Xırdalan dairəsində. Kupçalı ikinci mərtəbədə yerləşir. Ümumi sahəsi 87 kvadratdır. Gördüyünüz əşyalarla birlikdə satılır. Hər bir əşya evdə qalır. Belə bir qonaq otağı var. 2 otaqdan 3 otağa düzəlmə bir mənzildir. Gözəl, səliqəli bir təmir eləyiblər. Burada mətbəxidir. Mətbəxin qarşısında balkonudur. Hər bir əşya evdə qalır. Burada detski yataq otağıdır. Belə bir koridoru var. Burada sanitar qovşağıdır. Burada isə bir başqa yataq otağıdır. İkinci mərtəbədə yerləşir. Bu evin qiyməti 130 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.